Bu qadın hamamda sümüşərkən birdən duşun içində bir kamera olduğunu görür. Evdə sevgilisinin qardaşı var idi və oğlanı çağırıb duşa baxmağını istəyir. Oğlan duşda bir kamera olduğunu görüb o biri hamama qaçır. Eyni kameradan burada da var idi. Məsələ burasıdır ki, dünən bu ikisi bu hamamda mərzməyi fırına vermişdilər və qardaşının sevgilisi ilə yaşadığı bu naməhrəm gecənin videosu artıq kiminsə əllərində idi. Bir neçə gün bundan qabaq iki qardaş sevgililərini də götürüb şəhərdən uzaqda bu evi kirayə eləmişdilər. Həmin günün gecəsi içib dəmlənirlər və qızın biri yatıb qalır. Bir müddət sonra qardaşlardan biri də yatıb qalır. Yuxusu gəlməyən bu qızla oğlan da götlərinə priqulçeni axtarırlar və deyirlər ki, davay jacuzziyə girək. Elə soyunub girirlər jacuzziyə, başlayırlar öpüşməyə. Qız sonra deyir ki, yox belə olmaz, mən sən qardaşının sevgilisiyəm, çıxır jacuzzidən gedir hamamda tək çimməyə. Oğlan da qızın dalıyca gəlir ki, eyb yox, gəl bir yerdə çimişək. Beləcə qız sevgilisinin qardaşı ilə bir yerdə olur. Bir də sabah görürlər ki, ev yiyəsi bunları videoya çəkib, poxların üstü asaca qağa izirəcək içində. Ev yiyəsi manyakı nə polisə şikayət edə bilirlər, ki şikayət eləsələr söhbətin üstü asılacaq, nə də çağırıb soruşa bilmirlər ki, bəs bu nə hərəkətdir. Həmçinin ev yiyəsi də videonu yaya bilməz, çünki evə gizli kamera qoymağa bir cinayətdir. Və bunlar da belə qərara gəlirlər ki, heç olmamış kimi davransınlar, onsuz da səhər çıxıb evlərinə qayıdırlar. Bu arada bu qardaşın adı Charlie-dir, qardaşın da adı Josh. Charlie-nin sevgilisi Michelle, bu qardaşı ayırd etmədən hamıya verən qızın adı Mina-dır. Bunu bilək ki, sonra qarışıqlıq olmasın. Axşam Charlie-nin sevgilisi içi basarını itirir və jacuzziyə girmək istəyir. Baxır ki, jacuzzi işləmir. Götürüb hamıdan xəbərsiz ev yiyəsinə zəng vurur ki, gəlib jacuzzini təmir eləsin. Nəsə ev yiyəsi gəlir evə jacuzzini təmir eləyib çıxıb gedəndə Mina ilə qarşılaşır. Qız dözə bilmir, adamı çağırır hamama, duşdakı kameranı göstərir. Və adamı polisə şikayət etməklə hədə qorxu gəlir. Adam da deyir ki, mənim kameradan xəbərim yoxdur. Amma Mina ev yiyəsindən əl çəkmir. Ev yiyəsinin də beyni sönür, deyir vaxtı gözü özüm yığıram polisə. İndə də Mina adamdan yapışıb yalvar yaxar edir ki, polisi işə qatma poğumuzun üstü asılacaq. Elə bu anda Mina'nın sevgilisi səs-küy eşidib gəlib ev yiyəsinin üstünə tullanır, başlayır vannanın içində adamı şabatlamağa. Charlie gəlib qardaşını adamdan ayırır, çıxardır çölə. Mina da adamla niyə boğuşduğuna aydınlıq gətirir və Josh-a, yəni sevgilisinə duşda bir gizli kamera olduğunu deyir. Amma qardaşı ilə gizli kameranın altında nə haqqa verdiyini demir. Hamı çöldə olan vaxtı isə içəriyə başqa bir adam girir və ev yiyəsini boğub öldürür. Gənclər ambulansa zəng eləmək istəyirdilər ki, bir də baxırlar adam ölü və fikirləşirlər ki, Josh adamı döyüb öldürdü. Duşdakı kamerada bu görüntüləri çəkib. Ortada bir ölü, bir də video var. Daha doğrusu iki video var, amma hələ ki naməhrəm videoya sonra gələcək. Videonu çəkən kamera naqilsizdir və böyük ehtimalla yaxınlıqda bir kontrol otağı var. Başlayırlar Josh-ı həbsdən qurtarmaq məqsədi ilə plan qurmağa. Əvvəlcə adamı uçurumdan atacaqlar. Daha sonra isə Josh-ın ev yiyəsini döydüyü görüntüləri axtarıb tapıb və silməlidirlər. Beləcə ortada bir sübut olmayacaq və hamı fikirləşəcək ki, adam özü yıxılıb uçurumdan ölüb. Hamı planla razılaşır bir dənə Michelle-dən başqa. Qızı göndərirlər otağa, özləri də adamı darta-darta gətirib uçurumdan atırlar. Elə bu moment evdəki Michelle-in qulağına çimişmək səsləri gəlir. Gedir hamamı zadı yoxlayır, görür burada heç kim yoxdur. Aşağıya düşüb baxır ki, səs televizordan gəlirmiş. Və sevgilisi ilə Mina'nın naməhrəm görüntülərini görür. Qız maşından minib çıxıb getmək istəyəndə sevgilisi gəlib saxlayır qızı. Vobşim qız qaqaşa deyir ki, hər şeyi görmüşəm zad, nəysə bunları burada qoyub çıxıb gedir. İndi qız maşını götürüb getdi, qaldılar bunlar maşınsız, işləri daha da çətinləşdi və vaxt itirmədən kontrol otağını tapmalıdırlar. Bu tərəfdə isə Michelle düzəməlli maşın sürə bilmir, gedir girir ağaca. Düşüb baxır ki, bulluq deyilmiş sən demək, kimsə yola tikanlı dəmirlərdən qoyub. Gəlir oturur maşına və götürüb sevgilisinə yolda qaldığını yazırdı ki, mesaj yarımçıq qalır. Sonra baxırıq ki, mesaj yarımçıq qalmayıb, gəlir satır Charlie-yə. Dalıca hələ ikinci mesaj da gəlir. Charlie də qaça-qaça gəlir meşəyə və sevgilisinin öldüyünü görür. Bir müddət sonra naməlum adam Charlie-ni də öldürür. Geriyə qalan Josh da sevgilisi Mina evdə hələ də video görüntüləri axtarırdı. Mina yuxarıya qalxır, Josh isə qalır zirzəmidə. Birdən oğlanın telefonuna Charlie-dən mesaj gəlir. Bu mesaj Charlie ilə Mina'nın naməhrəm gecəsinin sabahına aid səs yazısı idi. Səs yazmada Mina Charlie-yə bu bir də heç vaxt təkrarlanmamalıdır kimi bir şey deyir. Josh yuxarıya Mina yanına qalxıb nə olub bitdiyini soruşur. Qız da onun qalır və Josh-a bir cavab verə bilmir. Bu anda ikinci mesaj gəlir və bu mesaj isə həmin gecənin videosu idi. Josh-ın beyni sönür və evdə səslər eşidib Charlie-nin gəldiyini düşünüb qardaşını axtarmağa gedir. Elə burada da görürük ki, sən demə təkcə hamamında yox, evin hər yerində kameralar var imiş. Manyak evin hər köşəsindən gizli kameralar yerləşdirib. Oğlan evdə Charlie-ni axtararkən manyakla qarşılaşır və adam vurub Josh-ın beynini dağıdır. Mina aşağıya düşüb söhbət tutur və cırır arada. Manyak da qızın arxasıca gəlir. Qız
maniaktan kaçmağa çalışarken dumanlıqda önünü görə bilmir və uçurumdan aşağıya düşüb o da ölür. Maniak isə qayıdır evə və evdəki bütün kameraları bir-bir yerindən çıxarıb götürür. Bu adam ev yiyəsi də daxil olmaqla hər kəsi öldürdü. Bəs kimdir bu maniak? Filmin sonunda görürük ki, bu adam evdəki heç kimlə yaxından uzaqdan əlaqəsi olmayan dəxlisiz biridir. Dəxlisiz deməyimə baxmayın, əslində filmin sonu elə də pis qurtarmır. Deməli bu maniak başqa-başqa yerlərdə adi bir müştəri kimi evləri kirayə eləyir və kirayə qaldığı müddət ərzində evlərə gizli kameralar yerləşdirir. Daha sonra evi təhvil verib normal şəkildə çıxıb gedir evdən. Bu çıxdıqdan sonra isə evi kirayə götürən növbəti müştəriləri bu kameradan izləməyə başlayır. Nə müştərinin, nə ev yiyəsinin xəbəri yoxdur ki, evdə gizli kameralar var. Belə bir müddət izlədikdən sonra da gəlib öldürür hamısını. Nəsə bu da bu cür adamdır da. Belə dostlar, filmin adı da Rental, yəni bizim dildə kirayə, icarə falan deyə bilərik. Film elə möhtəşəm büdcə ilə yox, cəmi cümlətanı 3.5 milyon dollarla çəkilib. Və filmdən gələn gəlir isə 4.3 milyon dollar olmaqla elə də uğurlu film sayılmaz. Və niyəsə IMDb reytingi də digər yaxşı filmlərdə olduğu kimi aşağı, cəmi 5.7-dir. Siz nə düşündünüz? Siz nəsə verərdiniz bu filmə? Öz fikirlərinizi yazın aşağıya. Amma yazmamışdan qabaq videoya like atmağı unutmayın. Belə dostlar, özünüzə yaxşı baxın.